İnsanları evinde rahat koymayanlar. Səsküylü obyektlər problemi. Bu qanuna zidd. Yollarda partlayış təhlükəsi. Mərkəz prospektin birinə girir, dolu. Yanacaq daşıyanlar qaydalara əməl edirmi? Neft məhsullarından təmizlənməli. Məktəbə qədər hazırlıq. 3 yaşından tədrisə cəlb edir. Uşaqlara nəyi öyrətmək lazımdır, nəyi yox. Uşaq 6 yaşından sonra zaten yüklənir. Yaşanan hər şeyi bərabər müzakirə edək. 7:30-da ARB-də görüşərik.